Salam dəyərli müəllimələr. Bu günləri sizlər üçün 8-ci sinif texnologiya dərsliyindən 9-cu mövzunun, yəni mənzildə aparılan təmir işlərinin texnologiyası, divarların işlənməsi mövzusunu sadə, asan dildə izahını verəcəm. Bu izaha qulaq asdıqdan sonra dəyərli müəllimələr, kitabı oxumağa ehtiyac olmayacaq sizlər üçün. Əgər sizlər də bizim bu dərsləri bu üsulda yadınızda saxlamaq üçün bizim ödənişli dərslərimizdən istifadə edə bilərsiniz. Ödənişli dərslərimiz üçün 050 433 35 49 nömrəsinə müraciət edə bilərsiniz. İndi gəlin başlayalım dərsimizə. Deməli, dəyərli müəllimələr, mənzilin təmirində əsas yeri rəngsaz işləri tutur. Rəngsaz işləri zamanı, yəni təmir zamanı aparılan həmən o rəngsaz işləri səhdin işlənməsidir, divar kağızlarının yapışdırılmasıdır və rəngləmədən ibarətdir. Bilirsiniz ki, divarın işlənməsini bir neçə üsulla mərhələdə aparılır. Yəni, köhnə rəngin və divar kağızlarının təmizlənib çıxarılması malalama və son malalamadır. Təmir işlərini apararkən bilirik ki, divarlarda, qapılarda, pəncərələrdə, çərçivələrdə köhnə yağlı boyanı qaşıyıb təmizləmək lazımdır. Bunu da hansı üsulla etmək lazımdır? Gəlin buna baxaq. Köhnə rəngin çıxarılması üçün deməli, mexanik üsullardan istifadə olunur, termik üsulla, bir də kimyəvi üsulla. 3 üsulla çıxarılır. Mexaniki, termiki və kimyəvi üsulla çıxarılır. Əvvəlcə gəlin mexaniki üsulla baxaq. Görək, mexaniki üsullar necə çıxarılır? Mexaniki üsulla, rəngin köhnə mexaniki üsulla çıxarılması üçün köhnə rəngin. Deməli, əsas bizə lazım olan alətlər rəngsaz malası və rəngsaz qaşıyıcısından istifadə edərək. Rəngin termik üsulla çıxarılmasında isə inşaat saç qurudanından istifadə edərək. Yəni, inşaat saç qurudanı deməli, divarın səthinə tuturuq, boya qabarır, qat-qat olur və sonra başlayırıq onu qaşıyıb çıxartmağa. Sonra, bəs rəngin kimyəvi üsulla çıxarılması necə? Kimyəvi üsulla dəyərli müəllimələr, kimyəvi məhlullar vasitəsilə çıxarılır. Yəni, yuyucular vasitəsilə çıxarılır. Vurulur bu divara, divarda boya qabarır, yumuşalır. Sonra həmən o qırıntıları, o divar kağızların qaşınır, çıxarılır. Sonra köhnə rəngin divar kağızından xilas olmanın deyilsə ki, ən rahat yolu hansı yoldur? Bu yol dəyərli müəllimələr, sabun məhlulu ilə isladılmasıdır divarların. Əsas bu, ən rahat yolu budur. Yəni, divar kağızının çıxarılması üçün sabun məhlulu vurmaq üçün biz süngərli mütəkkədən istifadə edirik. Süngərli mütəkkə ilə yuxarıdan aşağı olmaqla divara sürtülür. Sonra, sürtüldükdən sonra o yerə də suyun tökülməməsi üçün yerə döşəməyə əski sərmək lazımdır. Sərdikdən sonra divar kağızı həmən məhlulu tam olaraq canına çəkir. Canına çəkdikdən sonra onu qaşımaq lazımdır. Əgər elə etmək lazımdır ki, dəyərli müəllimələr, məhlulu az-az vurmaq lazımdır ki, divar kağızını vurduqca, yaşlandıqca qaşımaq lazımdır. Çünki qaldıqda məhlul quruyanda daha çox yapışır. Sonra, əgər mənzilin divarları yağlı boya ilə rənglənibsə, onu quruyub, yapışmış yerlərini sumbata kağızı ilə təmizləmək lazımdır. Qalan qırıntılarda sumbata kağızı ilə. Bəs malalama işlərini necə yerinə yetiririk? Malalama işlərini künyədir. İkinci adı da çəkmə qəlibdir. Mala və tarazın. Taraz bilirsiniz də nədir? Su tərəzisi deməkdir. Bunun köməyi ilə aparılır. Künyənin, malanın və tarazın köməyi ilə. Divarın da malalaması bilirsiniz də quru sement qaşıqları vasitəsilə aparılır. Yəni, həmən sement qaşıqlar həm daxilə, həm də xarici malalamada istifadə edə bilərik. Yəni, bu malalamaları həm nazik qatlı deyəndə 2 santimetrə qədər, həm də qalın qatlı malalama üçün sement qaşıqlar var. Bu qalın qatlı deyəndə dəyərli müəllimələr 5 santimetrə qədərdir. Nazik qatlı deyəndə 2 santimetrə qədər. Qalın qatlı deyəndə isə 5 santimetrə qədər çəkilir. Əvvəlcə həmən malalama məhlulu ilə tikişləri, yəni tavanda olan beton lövhələrin arasındakı aralıqları doldurur.
doldururuq, sonra isə qüsurları aradan qaldırırıq. Yəni, bilirik ki, divarlar yuxarıdan aşağıya malalanır. Malalanmaya da otağın daxili küncündən başlamaq lazımdır. Panel evlərdə isə, panel evlərdə malalamanı panellərin arasındakı aralıqları tutmaqla başlayırıq. Yəni, onu aralıqları doldurduqdan sonra panellərin səthini malalayırıq. Malalandan sonra, malalayanda da dəyərli müəllimələr, hər yeni mala qatı əvvəlki qatı tam quruyandan sonra çəkilir. Yəni, ilk ötürücü qatın çəkilməsi üçün də bizə ələnmiş narın dərəli qumdan istifadə edirik. Bir də yaxşı olar ki, dəyərli müəllimələr, hər bir dərsi öyrənəndə şəkillərə də diqqətlə baxasınız, təhlükəsizlik qaydalarını da diqqətlə oxuyasınız. Bilirik ki, son malalama zamanı, son malalamada divar kağızının çəkilməsindən, rənglənməsindən öncə aparılan hamarlama mərhələsidir. Yəni, son malalamada materialı nə ilə aparılır deyildikdə, quru qaçıq və hazır pasta şəklində istehsal edilir. Son malalama materialı quru qaçıq və hazır pasta şəklində istehsal edilir. Yəni, mineral adlanan son malalama qaçıqları bir qədər dənəvər olur. Polimerləri isə bir qədər zəif quruluşa malik olur. Son malalamada, yəni biz son malalama apararkən müxtəlif ölçülü rəngsaz malalarına istifadə edirik. Rəngsaz malasının da bilirsiniz də dəyərli müəllimələr, ağzı metal və ya rezindən olur. Deməli, divarların son malalamasında işin keyfiyyətli olması üçün mala materialını böyük malı ilə lazımi miqdarda götürülməsindən asılıdır. Yəni, son malalama texnikası olduqca sadədir. Qaçığın çəkilməsində malanı düz xətli və yaxud da qövsvari hərəkətlə yerinə yetirməliyik. Düz xətli və ya qövsvari hərəkətlə. Yəni, düz xətli hərəkətlərlə divar və tavanların küncləri, dairəvi hərəkətlərlə isə böyük səthlər işləyirik. Yəni, qövsvari hərəkətlə işləmək daha arzu olunandır. Əgər sizə düşsə ki, hansı hərəkətlər daha arzu olunandır, deyəsiniz ki, qövsvari hərəkətlə işləmək daha arzu olunandır. Çünki həmən işləmə üsulunda qövsvari hərəkətlə işləyəndə insan yorulmur və nəticəni tez əldə edirik. İnsan həm yorulmur, həm də nəticəni tez əldə edirik. Bir də ki, dəyərli müəllimələr, həmişə malalanandan sonra divarı nəm əski ilə və yaxud da elini fırça ilə silinir. Bax, nəm əski ilə, testlərdə düşür quru əski ilə, xeyr, nəm əski ilə. Həmişə də malalanmamış səthdən malalanmış səthə doğru işləmək lazımdır. Hərəkəti də bilirsiniz necə? Rəvan və davamlı olmalıdır ki, malı həm səthdən rahat, həm də iz qoymadan aralanmalıdır. Hər hansı, məsələn, işi ki qutarırsınız, arada xət olmamalıdır, iz qalmamalıdır. Bu da bizim dəyərli müəllimələr. 9-cu mövzumuzun asan, sadə dildə izahı.